Salam hörmətli izləyicilər. Şəhidin Səsi proqramının bugünkü buraxılışı Xocalı faciəsinin qurbanlarına həsr olunur. Biz bugün çox ağır, unudulmaması vacib olan tarixin izi ilə üz-üzəyik. Xocalı faciəsi yalnız bir şəhərin işğalı deyil, yüzlərlə günahsız insanın qətlə yetirildiyi, yüzlərlə ailənin məhv olunduğu, yüzlərlə taleyin yarımçıq qaldığı bir gecənin adıdır. Biz bugün həmin taleyi yaşayan, Xocalı işğal olunan zaman əsir düşmüş bir ailəni sizə tanıdacağıq. Bizim məqsədimiz həmin ailənin yaralarını yenidən qaratmaq deyil, onların səsini, Xocalı faciəsinin həqiqətlərini dünyaya çatdırmaqdır. Xocalı hər birimizin yaddaşı, hər birimizin dərdidir. Bu dərdi unutmamaq üçün onları dinləməli, danışmalıyıq. Gəlin Xocalı haqda hazırladığımız video çarxı izləyək. Daha sonra həmin ailənin şahidi olduğu faciəni dinləyək. ...1992-ci il fevralın 26-sı Azərbaycan tarixinin ən qaranlıq gecəsi, insanlığın sınağa çəkildiyi bir an idi. O gecə Xocalı yalnız bir şəhər kimi deyil, bir nəfəs, bir ümid kimi susturuldu. Hər evin işığı bir-bir söndü, hər fəryad qaranlığın içində dondu. Xocalı adı o gündən bəri təkcə bir məkan deyil, xalqın yaddaşında əbədi yaşayan bir izdir. Həmin gecə 613 dinc sakin amansız şəkildə qətlə yetirildi. Onların arasında 63 uşaq, 106 qadın və 70 qoca var idi. 487 nəfər yaralandı, 1275 nəfər əsir götürüldü və 150 nəfər uzun illərdir itkin hesab olunur. Şəhər tamamilə dağıdıldı. Məktəblər, uşaq bağçaları, xəstəxana və insanların günlük səsi ilə yaşayan bütün sosial obyektlər viran qoyuldu. Xocalı təkcə bir şəhərin deyil, bütün Azərbaycan xalqının qəlbinə vurulan ən ağır yaradır. Xocalı zamanın belə silə bilmədiyi bir yaradır. O gecənin izi hələ də yaddaşımızda yaşayır və hər külək o ağrını yenidən səsləndirir. Biz isə bir həqiqəti dəyişməz şəkildə deyirik. Xocalını unutmadıq, unutturmayacağıq. Xocalı qurbanlarının intiqamını döyüş meydanında aldıq. 44 gün davam edən 2-ci Qarabağ müharibəsində Ermənistan ordusunu darmadağın edərək, öz tarixi torpaqlarımızı işğalçılardan azad edərək, o cümlədən Xocalı qurbanlarının qanını da aldıq. Və bugün Azərbaycan güclü dövlət kimi heç vaxt imkan verməz ki, bir daha erməni faşizmi baş qaldırsın, halbuki belə meyllər görünməkdədir. Və bugün Azərbaycan bölgədə öz fəaliyyəti ilə bölgənin gələcək inkişafına töhfə verir, bölgədə sabitliyin tam bərqərar olması üçün əməli praktiki addımlar atır. Salam, zəhmət olmasa özünüzü təqdim edə bilərsiniz. Mühür Hüseyin Ağa Aydınoğlu, Xocalı şəhər sakini. 1966-cı ildə olmuşam, Xocalıda yaşamışam, Xocalı işğal olunan günə qədər. Həmin gecəni necə xatırlayırsınız? Mən həmin günü 25-in 26-dan keçən gecədir. Saat təxminən 5-6 il elə ki, bəs Xocalı müasir alırlar. 366-cı motorlar, yəni Rusun ordusu. Yəni ermənilərdə o cürət yoxdur. Ermənilər 3 dəfə Xocalı hücum eləmişdilər, üstündən qarşını almışdıq. Yəni onlar iti verdilər, geri çəkildilər. Onlar Xocalıdan çox çəkinirdilər, qorxurdular. Ona görə Rus ordusu ilə Xocalı müasir alında bizə xəbər gəldi ki, bütün postlarda hamı çıxsın. Hamı bir postunda olsun. Əvvəl məsələn 5-5-6 durdular posta, hamı deyil, nə boyu avırdı, hamı çıxsın, posta çıxsın. Amma mən də gəldim posta, hər gün posta dururdum, hər gün. Uşağa xəbər getdi, hamı gəldi posta. Dedim ki, burada heç kim peşə getməsin də, heç postada kömək etməsin. Əgər lazım olsa ki, xəbər gəlsə ki, posta kömək lazımdır, kimsə könlü gedə bilər, 5 dəfə 10 dəfə gedə bilər. Yəni hamı getməsin, buranın yolun üstündə bu gözləmək lazımdır. Elə olur ki, saat 10-un yarısı idi təxminən. Bəlkə də elə bir müharibə olmayıb. Eyni vaxtda 4 tərəfdən, yəni 366 motorlayın Rus ordusunun bir texnikalı bir də
bütün Xocalanın hər yer başladı əsməyə. O qədər raket baxdılar, o qədər tanklardan, BMP-lərdən, VDM-lərdən, minamyotlardan silah vurdular ki, hara düşürdü, insana tikəti doğruyurdu. O yüzden mesela texnikanı Xocalan içine girdiler. Qabanı ala bilmədik. Çünki bizdə tanka qarşı silah yoxudu. O vaxt mesela birlik yoxudu, Ali Baş Komandan yoxudu. Hər başına 100 dəmə 200 dəmə yığırdı, mən komandirəm, məsələn buydu. Yəni o vaxt ki birlik indi kim olsaydı, hiç Xocalan hiç Qarabağ almaq mümkün değildi. Döyüş getdi, məsələn biz neçə saat, 2-3 saat ərzində bizə yuxarı postlardan nə qədər vardı, hamısı 200 dəmə, hamısı şəhid oldu. Yani bir dəmə sağ çıxmadı. Oradan yani bizdə o cür döyüşən insanlar vardı ki, yani tank qamandan geri durmadılar. Baxmaq ki, tanka qarşı döyüşmək mümkün değil ama onlar durmadılar, hamısı şəhid oldular. Həmər gəlsi bəs nə qədər qadınlar var, uşaqlar var, köpəklər var, xəstələr var, hamısı çıxardı meşəyə. Yəni bu o müharibə deyil. Yəni burada da məsələn evlərin içində cəmaət güllələyirlər. Heç ağla sığmadı ki, qoca insanlar, uşaqları güllələmək deyib, hamısı güllələyirlər, heç nəyə baxmırlar. Yəni burada mən də postam uşağımı deyim, dağılsın. Yəni hamısı öz ailəsi çıxsın meşəyə. Məndə nə qalmışdı? Yarısı getmişdi, yuxarı şəhid olmuşdu, yoxdur. Az qalmışdı. Bu hamısı dağış gəldi, mən gəldim evə, dedim ki, hazırlaşın da. Hamısı götürdük, hamısı gəldi, çay keçdi, çayda buzdu. Buzu qırdıq, keçdik. Cəmaət qoydum, istəyəm qaydım, deyil, harın qarşısında. Xocalanın bir dağ edirlər. Tanklar bir Xocalanın içindədir, BDM-lərdir. Rus ordusu Xocalıdadır. Mümkün deyil, onun qarşısında mümkün deyil. O çayın ayağında döndü, onlar əskərin qalasının yanından bir ki koridor deyirdilər. Mən canın kişi vardı, mən yaxınlaşdı ki, bəs oradan koridor dedim, mən getmirəm o yolu. Dedim ki, hərbi sirbidir ki, orada vəd verən yerə getmə, mən getmirəm. Mən çox kinolara baxmışım belə, xoş deyirəm ki, məsələn, kinolara baxırdım, məsələn, əsir düşənlərə, işgəncə verilənlərə, həmişə uşaqda xoş deyirəm ki, kəşf mən də böyüyəm, müharibə ola. Kim ağla gəl ki, ermənlə biz müharibə eləyəcəyik. Mən elə xopum oldu ki, müharibə əsir düşəm, məni işgəncə verirlər, amma heç nə boynumu almayam. Əlimə mismar vurarlar, assalar məni ilə. Mən istəyim o idi, o cür istəyirdim. Amma nə bilərsən ki, müharibə olacaq, istəyirdim başına gələcək. Mən ağlıma gəlməzdi belə. Həm də evim bura olurdum yerə elə o cür sərt böyümüşdüm, yəni əşközöyüm böyümüşdüm. Orada cəmaat iki yerə bölündü. Yarısı əskərin tərəfə, yarısı yuxarı müşə qalxdıq. Aradan 20 dəqiqə keçmişdi, 15 dəqiqə. Güclü atışma başladı. Dedim, bax, cəmaat qırdılar. Onlar orada pusu qurmuşlar, pusu. Çünki cəmaat orada çatan, düzə çıxan kimi nə vaxtımız qırmışlar. Uşaqlı, böyüklü, körpəli, qocalı. Mən baxmırdı, bu uşaqdır deməyim, qadın deməyim. Hamısı qırmışlar. Hətta qırandan sonra da başlarının dərilərini sormuşlar. Başlarını kəsmişlər. Hamilə qadınların qarnını yarıb uşağın çıxarıb böyrünə qoymuşlar ki, birdən yaralı qadın gedər, apararlar. Yəni, uşaq qarnına dünyaya gələr. Yəni, uşaqdır, yəni, o hamısı ölsün. Bunların məqsədi tək Xocalı deyildi. Yəni, bunlar Türk deyirlər bizə, Türk. Yəni, məsələn, Türklərlə bunların düşmənçi həmişə olubdur. Bizə Türk deyirlər, biz Türksüz. Yəni, bunların düşmənçi, yəni, uşağı qırmaq, məhv eləmək, böyük Ermənistan yatmaqdır bunların fikirləri. Yəni, tam Azərbaycanın yox, Azərbaycansız Ermənistan yatmaqdır bunların fikirləri. Yəni, dənizdən dənizə. Çıxdıq meşələrdə, çıxdıq, orada da qar yağıb, ana cığırla geçsin. Kim cığırdan qırağa çıxdı, qaydan düşürdü. Kim dal girək, kundur qaydı, qayda mümkün deyil. Elə gəldi, çıxdı, bu yola çıxanda, bir yol var çıxır, meşənin içindən maşın yola çıxırdı. Geldim ki, bu yol bizə aparacaq Ermənikən də əsir düşək orada. Deyirlər, yox, bu yol Ağdam sağa. Deyirəm, Ağdam sağa gedir. Amma meşədən Ermənin kəndinə sağa gedir, oradan keçir Ağdama. Demək, bunu özləri çəkirlər yolu. Bu da pusu olacaqdır. Deyirlər, yox, hamı donur, heç yeriyə bilmir. Meşədə açsız qalan, hamısı donur, ölür. Yeri qalanda, bir fırdosu vardı, ailəsindən uşağının yerdə 5 dəqiqə dayanmadı. Hamısı dondu qaldı yerində. Caman adam deyir, çox olardı 30 yaş, 35 yaş belə. Yerdə hamısı qaldı, dondu qaldı hamısı. Təqribən heç kömək eləmədi. Kim də kömək eləmək üçün, o da donsun, qalsın. Biraz çıxmış, gəlmişdik, alda mühasirəyə, açma başladı, açma. Təpənin üstünə çıxdıq, təpənin üstünə dağıdı, dağın aşağıda bir bariz dağ kimi idi. O çıxdı, ondan çıxanda mən böyle baxdım, aşağı görünmür. Çünki mənim əkiz oğlum da oradaydı, əkiz oğlum da, onlar 2 yaş 6 aylıqdı. Məsələn, bazımıdır, yoldaşımdır, anamıdır, yəni çox, orada bir 50 yaxın da qadında vardı.
mən qabat gedirəm həmişə, yəni silahlı. Bir də axdan gəlir ki, yəni açmamda, yəni bu qadına gözləyəm. Görüm, baş düşdüm mühasirəyə, dedim, cəmaat içində güllə atmayın. Qadına qırılmasın. Daşı qırağa, da çıxışı yoxdur. Bir dənə gəldimiz cığırdı, da yerə yol yoxdur. Yerdə erməni bağladılar. Mən gəldim, durdum düz qayanın başında, duman basıb, qar yağıb, heç şey görünmədi. Gördüm ki, 3 nəfər gəlir. Gələndə bir dənə kişi vardı, Məhəmməd kişi. Boy balaca kişiydi. Birində çantası vardı. Neçə aynen qoymuşdu. Mən böyle gəldim, dedim ki, çıxmazsan, qola yaxınlaşdılar, məndə avtomat var. Mən vuranda sən özünü atda qaydan, yəni cığırdan düş. Bu, görür ki, tələsdi. İndi bax, burada gəlir, atışma gedir, gəlir. Onlar bunu yerin görmüşdülər. Mən yerin görməmişdilər. Elə ki, bir nəfər burada elə, çıxanda bunu vurdular, düşür qaydan bu. Yəni, bunlar sərbəst gəlirlər. Gözlədim, tam yaxınlaşdı, dedim, duman denə, tam seçəmirsən, amma bizim qaraltı gəlir. Tam bir 20 metre kimi qalmışdı, aydınlaşdı ya, bu şeydən ermənislərdi. O zaman bunu vururlar olsa. Belə yaxınlaşında mən qoydum Adnoşluya ki, mən atmata atmırdım. Bir atırdım. Adnoşluya qoydum ki, patron qutarmasın. Bir də barmağım vurdum, o sifadan getdi, sonra arayacağım. Bir batım ki, dedim ki, bir batım ki, yəni səs gəlsin, gül patronu var. Sən ortadan nişan aldım, ta ortadakini. Atanda elə bir şey bunu kuvvetlə vurdu. Bu da qara turlandı. Mümkün ki, bu dəydi buna güllə. Yəni o ikisi uzan kimi özümü heç baxmadım, qaya hündürdü. Məsələdə özümü atdım qaydan. Ağır yolum yoxdur, çıxar, gedəcək yerim yoxdur. Ya qaydan atmalıyım özümü, ya əlim qat təslim olmalıyım. Qaydan uzatdım, bir 10-15 metre, 20 metre gedim. Gedim, düşdüm qayanın üstüne. Bu da qaya çəp olub. Dik olsaydı, oradan mümkün deyil saçma. Adam tikət yolu, o boyda qaydan gəlsin yerə, adam tikət yolu. Hani qar da yağıb. Söküb gedirəm, əlimi saldım qara, çönüm üzü qolu, qara, əlimi işə dayandım. İstəyəm oradan girəm eşiyə. Ben dedim ki, demək, kişi saqalar. O da qonşu şəhətləndi. Deyər ki, Hüseyin ağa mən quvvət getdi. Sonra gəlin cavab ver ki, sən post komanda olmuşsan, əsgər olmuşsan, könlü olmuşsan, yaralı qoş gəlmişsən. Bir an şəfşəkin, ondan yendim. Ondan düşdüm qayanın aşağısına. Getdim qaldım ki, dünyasını dəyişib. Ta geri qaydanmadım, baxdım ki, məsələn, ola biraz aşağı düşmüşdülər. Yəni, həm də atın qabağında qaraltı görüşür. Görüm, 2 dənə qaraltı var. Bildim ki, o birisi ya öldü, ya da yaralanıbdır. Üçüdülər, ikidirlər. Tabii çıxamadım. Çəp gedən bir şey gedən, oradan işıq gəlir. Belki, buradakı tankdır, olan axır stoplar var. Bir de maşındır, bir de qırqaz atır. Dedim, bunlar işğalmış, közlərən. Getdim bunlar sarı. Buradan yadım, bu erməni yedək bura. Dedim, geri qaydanda vurdular. Meşəyə biraz qalmış, nə bilim, gece vaxtı. Təxminə baxanda adam yaxın görüşə, bəlkə də 50 met qalmış, 30 met qalmış, 20 met qalmışdı. Dedi, burada elə bir şey elədim ki, nətə ildırım çaxdı. Dağ ilə bir getdi ayağım altından. Nətən mən Meşə bir, təxminə bir 50 metr, 30 metr qalmışımsa, indi oldum 100 metr. Dağın döşüyü, atdala. Hani vaxt qalmışım bura, bir də aildim burada. İstəyəm gedəm, ikinci dəfə atıldı. Qar olduğuna görə sağ qaldı. Yəni, dağı vuranda düz vurmadı. Aşağıda ya yuxarı dəyəndə, onun vannası var, hava vanna vur. Onu mən götürdə çıxsa, ayılmadım. Yine ne vaxt aldım, ne vaxt şeyle ayıldım, ne elədim. Bir de görüm ki, ağzım üstüne atma dəydi, ağzım üstündən. Mətəl dəydi, atma dəyəndə, qan açıl ağzından ayıldım. Deməli, yanında məsələn, olsaymış, məsələn, kişilər vursaymış, ayılarmışam. Yəni, özümə gələrmişəm deyə onu, bir dənə qadın, orada özün olmayan da bir qadın gəlib yanıma, o da Almaradır, yanıma gələndə, deyib ki, dur da, sən tanı gəl, səni evdə öldürəcəklər. Dedim, cəhənnəm ölsünlər, özümdə olmamışam. Elə bunu deyə yıxılmışam da, şu başım çıxır. Yəni, bir kom yaşamışam. Bunlar oradan arxayan gəlirlər, çıxırlar, mən yana çıxırlar. Mən o qədər çıxdılar, bu qanla batan sonra ayıldım, tabii gecədir. Əllər, İslam götürürlər, İslam götürürlər, İslam bir də arxadan bir qabaqdan məni apardılar. Yine gətirdilər, ola fikirləşdim ki, mətə oldu, düşdüm, belə deyəcəm. Çünki bir kişi olsa mən bu sənədə aylarmışam. Gətirdilər, yolda su içəm, istəyəm su içəm, bahane ilə ki, su içim ki, bir mana yaxın gəlirdi. Bir şey yaxın, ələm yaxındır. Atımın əlinə avtomatı alsam, o öldürərəm.
Mən buraya qardaşa girə bilərəm. Su içəndə gördüm pedalda da böyle qorucu var. O açıldı, şıkıladı. Dedim su içəndə ilanda insan vurmur. Bizim de yaşlı danışırlar. Yavaşladı. Onlar mesela ta ki 25 yaş, 30 yaş böyle ama bizim temiz danışırlar. Onlar da çünkü ders geçirler. Yani çok temiz danışır demezler ki bu Ermeni'de Azerbaycan'da. O ders geçirler. Tadı ağzı bağladı. Atmadı. Ben daha mecbur su içtim. Paylaşmasın. Bu simsuzdan böyle içtim. Yattılar ki toy bayram. Aşağı gelmişik. O biz könlüydü. Vay ve bayram ediler. Biz bak bunlar ben katılımını yapacağım. Bu sevinirler. Ne bileyim ne işten yemeğe. Onların içinde divan Suriyeli Ermeniler de vardı. Onların tükleri kızartdağıdı. Baş tükler. Bizde var ya az önce var ya tükler kırmızı olur kızartdağı. Öyle tükler kızartdağıdı. Bir baktım dedim bak bu Ermeniler aklı. Gittim yanına görüp bizden danışır. Sen bir danış benimle. Deməli gör Livan Suriye Ermenileri benden yaşlı danışır. Hündür de boylar belki bir 90 km boylar da böyle. Dedim burada sigaret olar. Benim fikrim sigaret sağlamak değildi. Şimdi her yere bakırdım. Hardan ne var. Çünkü ben çünkü o şeyler çok bak biz kime bakmayacağım. Baktım ki orada pencere bir tol vururlar tol. 3 tane deşi var. Zaten ki o yukarıdan iki göz bakmaktı, aşağıdan da silahını atmaktı. Zaten bunlar gittim onun yanına, onun bir şey orada bakırlar orada. Toldan bakırlar ki aşağıda, onda aşağıda silah yeri var. Bir de deş var. Belki o da silah atmak şimdi. Bir de sigaret vereceğim. İkinci gittim. Üçüncü gidende gördüm ki beni şüpheli yakına bıraktı. İkinci gitsin diye. Şuna yakın gidelim. Onun elinden vurup kahıldan unamadı ya. Boğazının altına vursan ya kulağından vursan ya ona beş ediyor. Sadece beyin yatır. Kim olsa beyin yatır. Ben bunu çok məşq eləmişdim. Qaydası döyüş məşq eləmişdim. Rayonda ben çok məşq edirdim. Kışda məsələn ayaqyağını çıxmaq məşq edirdim. Soyuq çox dözlüğüm vardı. Ben onlar hamısını məşq edirdim. Şəkillərini çəkirdim. Harada vurmaq lazımdır. Zətə vursan, bədət maşından, boş böyrədəni. Hamısını bunu məşq keçmişdim. O eski vaxtda karate məşq qadağaydı. Ama ben özüm için gizli məşq çox məşq eləmişdim. Gizli məşq eləmişdim. Bəlkə 8 məşq eləmişdim belə özüm için. Bunun hamısını yaxşı bilirdim. Deyimlə üçüncü yerine yaxınlaşaram, böyle bunu vursam, bəs elə, bəs elə bir dənəsi. Kim olursun, götür silahı, içədə 2 nəfər var, 2 nəfər. İkisi də hündür olan, ikisi də saçlar qırmızıdır. Qızar. Ama çöldə çoxdur içəridə, çöldə. Adliyyəni 2 dənə postu bizdə. Biri içəridə adliyyəni gözləyirlər, bunlar bir tapşırırlar bunlara. Çöldə də qapıdır, bu da hündür var da, onu aç, qapını çatan, qapının ağzında pəncərəmiz dəmirdir, dəmir pəncərə dəmirdir, stollu. Qapıda qalan taxtalar bağlılar, möhkəm. Onu çıxsan, hamısı çöl Ermənidir, yəni çıxamayasın. Mən fikirəm ki, bunu vursam, avtomat əlinə alsam, bu ikisini ilə öldürsəm, avtomat birlərin qapını dağıt, oradan çıxıb 5-ə girə bilərəm. Oradan mən üzümü ifade girə bilərəm. Orada hamısı minal yerdənə, mən danışa kim gəlməyəcək. Mən də biləm, məsələn, baxardım kilolara ki, gedəndə məsələn, ağacın dibinə girsən, ağacın dibinə minə bastırılmır. Mesela xətti ortadır, yolda basılır, iş yerə ortadır, bu ortadır, bu da burada. Amma ağac dibinə basılmır. Onun etek yoxdur, ona insan girmir ora. Mən deyim, ağacdan dibindən geçsəm, mən minə düşməyəcək, mən dalınca kim gəlməyəcək. Minalı yerdir. Buna yaxınlaşmışdım, 3-cü dəfə, bu da alim səhərdir. Nəsə axtamıflarsa, bunlar bir başa işi bu. Bunlar deməli, görün ki, bunlar da o şey keçiflər, təlim keçiflər. O birisi axıda mən nəsə vursa, nəsə vurur, nəsə şu başım çıxıb, nəsə kimin xəbərim olmur onunla mənim. Səhər durum ki, əlində puşlat vardı, vayni puşlat, vayni şal vardı, vayni əqqabıdır, böyle hər bir papaq var, vayni papaq vardı. Orada başım, heç biri yoxdur. Soyuqdan doğru, bir də altda geymişdi ikinci şalvar kimi. O da vayni rəngi oxşuyurdu, soyuq olmasın kışın günü. Bir də o nəyəcək? Dedim, mən paltarım ki, şayəkim çıxardı. Bir də oğlan var, deyir ki, sən paltarımı çıxardamədi, hamısı cır çıxartdıq. Sənin gözünə benzin atmışlar. Amma görün ki, benzin bu salyak oldu. Benzin çünkü aslında, ama belə bir bəlkə benzin oldu. Çünkü hamısı eyni vaxtda alışıb. Ayağımda ayaqqabı, şal var, şalvarın, qan şal vardı, vayni şal var, bir də puşlar, bir papaq. Hamısı eyni vaxtda alışıb. Deməli, bu axtan vuran sonra, bu maşın çıxmışam ocağın bölünə, benzin ata çıxırlar. Köy çıxır ki, buraya yansın. Orada əsli olanlar var. İndi olan gelip Porsche işləyir. O da işləyir. Gelmiş buradaydı. Dedim,
Deyir, bəs sənin paltarı mən çıxartdım deyir. Təmin çıxardan bir deyir, təmin cır çıxartdıq həmdən. Sən yanırdın. Dedim, heç yoxdur, paltarımız qalxdığımız yanır. İçəri girdilər, məsələn, mən çox iyi, məsələn, dördülər, belə evdə işgəncə, hamı dördü işgəncə verirlər. Əslində, kiməsə az, kiməsə çox fərq yoxdur. Səni az belə işgəncə verirlərsə, elə döyürlər ki, o çoxdan pis olursan. İçəri girəndə mənə belə edir. Burada Vitalik vardı, Vitalik. Bəlkə bizdə tanımadım özləri. O cavanladı, o da saçlı və çil-çil də ağarmış belə, çil-çil saçlı. Belə gəlib, belə eləyir, paltara belə baxır. Hər bir sən deyirəm, yox. Falan qədər tanıyırsan, yox, falan qədər. Mən bir şey bilirdim. İnsan bir şey ki, əgər beyninə sarsa, insan heç nədən qorxmur. Deyirlər, icra hakimiyyəti kimi deyir, bilmirəm. Hətta vurdularsa məni, yıxıldım yerə, qaldırdılar məni, ələm qoyarlar. Sonucu da belə. İndi şəkildə var, şəkillərdə var. Ələm eynənəfdir. Avtonom gündən tək vurdularsa, ələm eynənəftəmir. Ancaq ələm belə qalır da, hamısı belə. Deyirsən, tanımırsan, icra hakimiyyəti deyir, tanımıram. Ramiz var, məsələn, Yaşa vardı, məsələn, Yaşa gəldi, dünyasını dəyişdi, Allah rəhmət eləsin, dünyasını dəyişdi. Ramiz da durur. Ondan sonra məsələn, Elxan vardı bizim, çünki onlar, siyasi oralarda vardı. Siyasi qama qoy belə, yox, səni heç tanımıram. Deyirdi, o qədər döyün, gülərləmin. Bu çox şey bilir, boynuna alacaq. Çox şey bilir, nə bilirəm ki, harada silah vardı, məsələn, əsər olaraq kimi, məsələn, Elmən müəllim, məsələn, kətdəydimi, o lazımdır, ya kimə kətdəydi, deyib, heç tanımıram. Hər nə işgəncə, elə işgəncə verirlər, əlinə daş aldı, durmuşdum belə, qulam nefə qoysa qulam dönündən daşla. Bir də ailənin bir səhərdi. Yəni, qulam qan götürdü, qulam bir şey boşdu, beyni açıqdı. Burnun üstündən vurdular, arması vurdular. Məsələn, vursa burnun pul bir gün içəri, burada içəri düzəltdilər, çənin buradan vurdular, qırdılar. Başım sümü axıdan qəlbə girmişdi. Onsa burada ağzına çıxartdılar. Yəni, orada işləmədilər, ayaq parmağımı qırmışdılar. Yəni, olmazın elə zülm verdilər ki, ağla gəlmiş ki, mən uşaqlarımı gətirdilər, mən çox qanın içindəydim. Yəni, orada insanların, məsələn, biraz əqidəsini yoxlamaq üçün, insanı sındırmaq üçün, insanın əlci gətirirlər yanına ki, bunun başını kəsirik, həsə boynu alsın. Uşağa gətirəndə, sadəcə bildim ki, bunlar məni, yaxşı öldürmək üçün, mən nəsə boynumu almalıyam. Canan kişi gəldi yanıma, dedi ki, səni dəyişməzsə, sən nəsə boynunu al. Bir silah boynuna götür. Dedim, get yanıma gəlmək. Kişi ağladı. Dedim, onu söyləyəcəm. Amma dedim, deyərsiniz ki, belə öldü. Mən belə öldüm. Amma heç kim satmadım. Çünki mən, sən sərt böyümsən, sən əks böyümsən. Dedim, belə deyərsə, evi tək olacağım. Dedi, bəs, mən burada öləcəm. Gəlib orada ölməyəcəm, mən burada öləcəm. Çünki satqın kimi gəlib, burada ölməliyim Azərbaycanda, satqın kimi ölməliyim. Ya burada şəhərdə ölməliyəm, mən də bu cür öləcəm. Kişi ağladı, getdi, uşağa gətirlə yanıma, dedi, sən uşaq deyim, yox. Qanın içində olmasa, bəlkə uşaq mənə gələrdi. Gəlsə də, yəni mən uşağa görə ki, kimsə satmaq, ağam gətirmirəm. Uşaq da, qurban geçsin də, qurban nə, vətən nə istəyir, qurban istəmir, bu da ki, uşaqla geçsin də, qurban geçsin də. Mən o cür beynimə saldım, çünki həmişə deyirəm uşaqla, deyim ki, sən bir şeyi sevəndə, əldə eləməyəndə niyə edirsən? Qızdan ötürü özünü qaydın atırsan. Ölmə verəsən ki, öləcəm, amma qızı alacam. Bu da vətəndir, vətən, hamı vətən üçün yaşayır, vətən üçün ölmək lazımdır. Deyirlər, sən dəlisən, necəsən? Deyir, mən biləyəm də, mən biləyəm. Məni o cür işgəncə verirlər, ağzıma silah saldılar. Kim adına? Kim ki deyər ki, mənim ağzıma silah salsınlar, sadəcə erməni ki, atıram, mən heç boyunlarım yalan danışır. Kim ki deyər ki, məsələn, mən eləməzdim, mümkün deyər. İnsan gəlir o sərtliyi böyüyə ki, o şeyini belə ki, yəni özünə arzulayır ki bir şey ki, ona yetişmək üçün canından keçər. Mən çünki onu özümü arzulamışdım. Əsir düşməyi, işgəncə almağı. Yəni uşaqdır, hər bir hobisi vardır, hər bir şey istəyir. Adam deyir ki, mən falan şey eləyirəm, falan şey eləyirəm, onu canın qoyur. Keçirək ki, valını pul keçirir. Mənim valını pulum elə ki, canından keçmək olmuşdu. Uşaqlı həyatında bu yaşamış ki, mən əsir düşəm. Əlimin için divarda mismarlar asalar, boynuma işləm almayam. Bu cür böyümüşdüm. Ona görə o mənə çox evdə kömək elədi. Həndə mən çox məşq eləmişdim, o soyuqda da, o da çox kömək elədi. Mən dözdüm onlara, o ağrıyaca dözdüm. Qarvıqam vurdu, burada qırdılar. Heç tanımıram, uşağa gətirdilər. Fikirləşdim belə ki, uşaq mənə gəlsə də, heç boynasında insan nə üçün yaşayır?
vətənin nəslinə qurban verir. Bu da vətən üçün qurban getsin. Yəni, uşaq da getsin qurban. Amma, məsələn, uşağa görə ki, kimsə satmaq, gəl burada şərəfsiz ölməkdənsə, orada ölmək hamısı yaxşıdır. Yəni, bunun hamısını ölçdüm, pişdim mən. Dedilər, sən, əslində onda iki yanıma gəldi ki, tək olsan, sənin heç kim yoxdur. Dedim, heç kim yoxdur, deyərsi ki, Sönyağa belə öldü. Bu şəhər oldu. Yəni, mən bu seçdim. Çünki mən anamı da fikirləşmədim. Çünki ana, məsələn, oğlu fikirləşir, amma mən o vaxt anamı da fikirləşmədim. Mən bir şey fikirləşdim. Vətən düşünmək, vəssalam. Anam məndən sonra öləcəkdir, qalacaq, mən onu düşünmədim. Düşünsəydim, bəlkə də mən bu eldə yaşamazdım. Mən bu şərəfdən yaşamadım ki, mən bu şərəfə layiq oldum ki, yaşadım. Allah məni yaşatdı. Çünki mən götürlər məni əsgərin nəsədən. O qədər işləni verirlər, heç kim tanımıram. O qədər qan axıb da. Başımda qəlpə var, məsələn, çıxmayıb orada, məni incidi. Başım sümük qırılıqdır, alnım sümük də buradan çatmaya qırmışdır. Burnumda da salamat yeri düzəməl da danışamıram. Gətirlər buradan, çıxdı şöyle meyit vardı, başlı yoxsun da. Nəmin kim meyitidir, o qədər zamanı. Dedi ki, yoxsa onu, baxdım, olsun, baxıram. Dedi ki, əgər aşamaq istənsə, arada nə var, kim harada, hamısını deməlisən. Dedim, heç nə yoxdur, heç nə tanımıram, heç nə yoxdur. Axıdan vurdular, düşdü meydin üstünə, yıxıldı meydin üstünə. O skədə gətirib bıçağı bağladım demək, amma kəsmədi. Dedim ki, üzümə təbəssüm gəldi. Dedim, yox, gələ başlayım gülmək, yox. İnsan aynı momentdə özünə bir təbəssüm gəlir üzünə. Dedilər, bu gülür, amma gülmürdüm. Bəlkə Allah o istədi, mən özümə təbəssüm gəlsin. Gəldi, dedim, qaldırın. Qaldırdılar, kötük vardı belə. Dedi, qoy kötünün üstünə birini. Kötük çox böyük deyildi də, belə yerdə çox aralı deyildi. Qoydular, ortadan sıxır. Birində qırılır, birində qırılır. Kötük aşağı olduğuna görə, yəni çiynimdən yerə, çiynimdən qırılmadı. Yəni benim ama zədə aldım kürəyindən. Dedi, duraya duram bədim. Belimdən zədə aldım da, o cür qatladılar, gəlir. Keçdi, qaldılar, mən durdum, su gətirirlər əsgərin qalsına. Orada məsələn, uşağı vardı məsələn, gəldilər məsələn, gündə 5 nəfər, 3 nəfər. Erməni qadınlar gəlirdi, erməni qadınlar. Deyirdi ki, mənim oğlum o boy eləydi, forması eləydi. Onu apardım qurban kəsdim, bana qurban verdim. Baxırdım, dəşlə gəlir ki, erməni qadını, gör bunlar necə böyüklərsə, qadın qadınlığından 16-17 yaşında uşağı gətirib aparırlar, öz oğlunun qəbrinin üstünə başını qurban kəsib aparırlar. Baş kəsirlər. Mənim qarnımda 17 yaş vardı, adı cavandır, evdə 2 dənə adı vardı, evdə xəqanı deyirik, amma adı cavanıdır. Onu da aparıb baş kəsirlər. 17 yaş uşaq, nə qarın döyüş nədir, uşaqdır bu. Onu da aparırlar baş kəsməyə. Yəni, o cür işəncənin qabağında, məsələn, kişilər gəlirdi, mən aparmağa, deyir, yox, o istəmir, onun üzüyə yaradır. Mən yara olduğuna görə, məni aparıb qurban kəsmirdi. Bəlkə Allah bunu istədi belə. O qədər işgəncə, çünki mənim inatkarlığım, mənim döməzliyim mənə çox kömək oldu. Yəni, mən deyirlər, böyüdəki tanıyırsan, deyim, tanımıram. Amma deyir, o səni tanıyır, deyim, mən tanımıram. Məni o düzülüm verirlər ki, sən ölkəsini tanıyırım, tanımıram. Bir şey bilmirəm, tanımıram, vəssalam. Çünki öncə mən çıxmaq üçün, çıxımın ki, dəyişdirəcəyəm, gələcəyəm. Ancaq mən düşündüm ki, mən bir saat öləcəyəm, yarım saat öləcəyəm, bəzən başım kəsərlər, başım kəsərlər. Yəni, bu şeyimi yaşayırdım. Gətirlər, əsgərində saldılar, əsgərində otağa saldılar, gəldi, deyir ki, dur, harada dura bilər ki, otağında dura bilirəm. Ətək vururlarsa, bütün bədənim ağrıyır, qarvıqam qırılır, nəfəs alamıram, qoyum sıxam ki, qabaq təpəməsin, nəfəs alım. Əsgərində fitarik vardı, əsgərində, o da əsgərində. Gəldi, içəri girdi, şimdi bunu silə saldı ağzıma. Dedi, ya danış elə ki, sən atacam. Heç nə, baxdım üzrdən gözə baxdım, heç nə danışmadım da. Ağzı çatdı, ayağım altına atdı. Bu deyirəm, istəyəm gedəm, orada əsgərine baxam, yəni ki, polza çıxardılar. Deyəm, orada güllə yer var. Mən otağa çaldım, mən orada ağzıma çalıb, ayağım altına atdı gülləni. Mən elə bilmişəm ki, olan otağı olduğuna görə ağzımın içine atmadı. Yəni, otaq qanı boyanmasın. Belə heç bir şey. Sonra Faik vardı mənim daha, vələdim var, 3 nəfər qalmışdı. Hamısını apardı, güllələmişdilər. Birinci Faiki çıxartdılar, apardılar, Faiki. O da cavan uşaqdır, 20 yaşı vardı. O da gəlmişdi, Mətdə institut oxurdu. O da könlünə qoşuldu, Xocalı'da. Onu apardılar, evdə güllədilər onu.
bir adama ot ilə gül almışlar. Dağıdan eşitsənsin. Gəllər məni çıxartdılar, deyək ki, ağlamaz, bir də silah saldı, çıxartdı, yəni atdı ayağım altına. Dedim, yox, yox. Dedi ki, çıxart bunu çıxardım çölə. Çölə çıxanda olam ki, eni metr yarım olar, bəlkə 2 metr yarım olar, eni, bu da 7-8 metr olar. Adını tifak çəkilir, var. Belə, poz həyətində. Orada başını kəsirlər, gülə başını kəsirlər, atlar zibilin içine atırlar, zibili atırlar. Kimsə meclisində gidiyor, orada götür mehtəri, dəyişəndə orada dəyişirlər mehtəri, başsız mehtəri. Şəhər gəlində görüm ki, Faik arxası uzanıb, can verirlər, nəfəs alçıya ağzından qan dolub pıqırlayır. Can da. Mən fikirləşdim ki, biri get durdu küncdə, 5.45-i pulemyotu əlindəydi, pulemyotu. Get durdu küncdə orada, biri qaldı arxada. Arxada qalanda 7-8 nəfər arxada qaldı, ona bir yerdə. Dedim, mən şimdi ki, Mamus'la geçsəm, mənə atmayacaq bu. Şimdi arxada erməni çoxdur, atmayacaq bunu. Bunu əlinə alsam, bulağımızı gülərsəm, burada üzümlüyə girə bilərəm, üzümlüyə. Üzümlüyə arası az bir 100-150 metr arası olar, üzümlüyə arası. Heç məndən dan gəlir, üzümün dibinə qaçsam, atarım ağdama. Şimdi mən orada minalı yerdi. Dedim, onlar onu çevirin böyrüsdə, rahat nəfəs alsın, güldülər. Mən məqsədim çevirməkdə gəldim, məqsədim silah götürməkdir. Bunu Türklərindən aparıb divara sökədim böyrüsdə ki, qan qabaqsın da, ağzı qabaqsın. Elə çörən kimi getdim silahın üstünə. O işgəncənin qabağında avtomatı aşağı salam verdi. Tutdum əlindən. Nə qoymadım, barmağını çıxarsın silahdan. Mən içirməzəm. Barmağını tutdum, avtomatın biləyini tutdum. Amma o qədər işgəncə vermişlər yəni. O dedi aşağı salam verdim avtomatı. Arxadan vurdular armatürünü, vurdular. Hər yer oldu qaranlıq, heç nə görmədim. Çöndüm, ödümün asına çöndüm. Nə qədər vurdular, heç xəbər olmuşdu. O qədər dövflər, ağzımın adına çıxan özündər, buna taxma dışarı. Dişim qırıq evdilər. Salamat yerim qalmır. Siz bayaq qeyd etdiniz ki, ətrafı müşahidə etmək üçün erməni əsgərindən siqaret istəmişsiniz. Ümumilikdə orada qida, su və digər ehtiyatları qarşılamaq üçün necə bir şərait vardı? Orada məsələn, gətirib belə quru çörək verdilər, yəni özləri nə var ki, nəsə yesinlər, özlərini yeşəməyi yoxdur. Bəlkə də vardı, biz bilmirdik. Gətirib məsələn çörək verdilər, mən yeyə bilmirdim. Mən o döymüşlər, yəni dişim qırmışlar, mən çənəmdə məsələn qırıq vardı. Mən yemirdi, elə qısıq belə kəsirdilər, verdilər, qoydum, cibimə qoydum. Yəni elə gəlib elə yemək versinlər, yox. Yəni gətirdilər gündə bir dəfə, məsələn, bir dənə çörək verdilər, bir dənə çörək. Bu da adamdır, az böyle. Hər yerine çörək, bu qədər çıxır. Məsələn, bu qədər çıxır. Məsələn, onu da məsələn, qoysanın cibinə ki, sonra yerdim, amma sonra yeyəmişdim. Onu elə qalıcı ilə quruyur. Mən əsrdən gələndə, mən cibimdəydi. Mən yeyəməmişdim. Mən acıdım, mən acıdım, baxında mən düşünmürüm ki, acıdım. O qədər işgəncə alanda adam heç nəyə düşmür. Adam bir ki, o düşünərsən ki, adam normal olar, iş görürsən, yəni 30 nəsə yeməyə vaxt çatar. Amma işgəncə alanda heç nəyə düşmür. O qədər qan axırsan bədənə ki, sən ancaq insana baxanda heç nə görmürsən. Ancaq tor insanlar görsən, tordur, məsələn, kişilik qadında səs gəldi, bilirsən ki, kişilik qadındır. Yəni, bu cür yəni, yemək vermirdilər, yox. Onlar əgər yemək versəydilər, o cür insanları məsələn üzr verməzdilər, məsələn uşaqlar məsələn öldürməzdilər. Orada dəmir sirka vardı, amma onun anlaşımı haradı. Köpək uşaqları məsələn öldürüb məsələn sirka düzmüşlər cərgə ilə. Köpək uşaqlar 6 yaş, 5 yaş, 4 yaş, 3 yaş, yəni yaşayan, yarasa ki tədəğən olmuşlardı, məsələn sirka düzmüşlər. Ölüb ki divar yerinə. Amatör sirkalardı möhkəm, onu düzmüşlər. Yəni bunlar əgər çörək verəsi olsaydılar, insanların düşünsəydilər, köpələri məsələn bədən deşdəki erib sirkə bağlamazdılar. Yəni bunlar Xocalı'nın tam istilmək, çünki Xocalı 3 dəfə yanıb Xocalı, bir əsrdə 3 dəfə yanıb Xocalı, yandırılıqdır. 35 ildə gözlə 44 gün müharibədə hər bir şey qoydu ortaya, torpaq azad edildi, bütün hər şeylədir. Amma bizim dövrümüzdə yoxdur, bizim dövrümüzdə kim biraz məsələn yaxşıdır, cəsurdur, döyüşdürür, bu sabah dünyasını dəyişdi, erməni güləliyib. Kim gülləli bilmədi. Amma indi yox, indi gözəm ki, yaxşıdır, məsələn, birlik vardı, ali baş komandan vardı, söz dinləyən vardı. Siz əsir düşən zaman bir otaqda neçə şəxs qalırdınız? Ümumiyyətlə işgəncələr göz önündə verilirdi.
Biz onu oturacaq, məsələn, çoxdur. Məsələn, qadınlar uşaqlar o qədər çox ki, hər gün məsələn 3 nəfər, 5 nəfər, elə bir o ki 10 nəfər aparıcı başına gəzirdilər. Yəni qurban apardılar, güllələyirdilər. Elə oldu ki, baş kəsməyə ərinirdilər. Elə yama qazırlar, başını gülə atırlar, yama yatırlar. Baş kəsməyə əzə çəkdilər, qan olsun. Başını tabancanı deyir, tabancanı atırdılar. Getdi, yəni sağ qalma ehtimal olmasın, başını atırdılar. Yəni boynunun kökünü atırlar ki, yəni sağ qalmasın. Mən məsələn işgəncəli fərqli dildə işgəncə verdilər mənə. Məsələn, içəri buzdur, eyni bir metr yarım, boyda bir 6-7 metr olan qar yağ, buz bağlamışdı. Ərik buz bağlamışdı. Gətirib qoyurlar buzun üstünə, böyür üstünə. Saxlayırdı, 5 saat, 6 saat, 8 saat, 10 saat saxlayırdılar. İsmini dəyişəndə mən dəyişəmirdim. Sonra o bir bölsə qoyurdu. Mən yadıma gəlir ki, bölsə qoymuşdu, o qədər buz bağladı ki, lezva kimi, bədənim kəsi lezva kimi. Mən bu bölümü dəyişmək üçün bəlkə bir 10 saat vaxt geçdi. O qədər şey dəyişdim ki, hiss eləməsin ki, mən dəyişdim. Buradan bu dəyişmək bir sənə, 2 sənə içəridə bölüsdə çöndüm. Amma mən o boyda vaxt tapardım mən bölüm dəyişmək üçün. Bölüm dolmuşdu, buz var. Sonra gəlir ki, səhər gəlir ki, bu bölümsdəyim ki, bildirək ki, dəyişmişəm. Şəhər gəlir, səhər ki, onu hiss eləməmişdi. Öz alınca danışdı, sonra bana tutur ayağa, çatırmayağa. Bütün bədən buz bağlayıb. Mən o qədər vurdular ki, orada təpkin nədir, ağaç nədir, bütün bədən qan oldu. Qan az qalmış qanım. Qanın bədənim dəyişsə, isinirdi bədənim. Elə həm vurmaq, həm döymək, həm qanın istisi. Özümə gəldim, qalxdım ayağa. Dedi, sən çömüşdün belə. Onu çömüşəm də. Yenə ortasının əslində dedi, o çıxır getdi. Mən o gün, yəni, bir sənə, 2 sənəyə yeri, mən 10 saata çömüşdüm. Bəlkə də, bəlkə çox hələ. Və orada, yəni, çox artıq işgəncələr məni, hər gün çağırdı məni, işgəncə ayrıca verdilər. Mən inatçı olduğuma görə, mən heç nə boynuma almırdım, heç nə, ancaq deyirdim ki, onsuz öləcəm. Bir şey düşündüm ki, ancaq öləcəm, ancaq ölmək fikirləşirdim. Amma necə öləcəyimi özüm bilmirdim. Sizdən başqa ailə üzvləri, qohumlardan, tanışlardan əsirlikdə olan olmuşdumu? Şəhid olan, yaralanan? Anam asal şəhid oldu, 80 yaşında. Onu səni gülərmişdilər. Sonra başında dərsi soymuşdular ermənilər. Ermənilər bu erməni idi, yəni bunu eləyən adam kimdə çörək verərdi yox. Kimi deyir, belə yalan deyir. Belə bir çörək verərdi, məsələn, müəyyən vətən, məsələn, qalmaq üçün, məsələn, 2 gün üçün, məsələn, yaşasın deyə, soğuşsunlar, gəlsinlər, eləsinlər, yəni işgəncə verməyində, o da ölməsin, biraz qalsın ki, daha da çox işgəncə versinlər. İnsan öləndə, onlar rahat olmurdular. Onlar işgəncə verə-verə öləndə, onlar üçün rahat olurdu. Məsələn, sonra bana yazmış ki, mən bir də az yaşlı qızı dərsini soydum, gördüm, neçələr can verir. Yəni, bunlar insanı, məsələn, işgəncə verib öldürəndə, onlar ləzzət edirdi onlara. Amma mən güllərim öldürüm o dəqiqə, onlar ki, o adi şey işlərdir, onlar ki, xoş dərdir. İşgəncə verib belə insan öləndə, onlar rahat olurdular. Yəni, bu yerilməliydi. Anamın uşaqları hamısı qırıldılar. 2 oğlu, özü, arvadı, nəvəli, qızları, biri salama çıxmadı. Yəni, bir nəsil 8 ailədə qırılıb, bir də uşaqlardır. Yəni, 8 ailədir ki, biri salama çıxmadı. Yəni, hamısı qırıldılar. Yəni, orada sabah Xocala gedəndə o yerdə kimsə ocaq yanısı yazım olacaq. Yəni ki, o evlərdə, yəni müzey kimi yerlərdir ki, nəsillər kəsilirdi. Əsir düşməyinizin əsas səbəbi nələr oldu? Bizim o vaxt əsir düşməyimizin səbəbkarı oldu ki, silahın olmamağı, ən önəmli şərt budur. Bir də ki, birliyin olmamağı. İndiki dövrdə, 44 gün müharibədə necə insanların birliyi, o vaxt əhalinin birliyi vardı. Amma Ali Başkomandan kimi başın üstündə duran yoxdur. Çünki silahı kim təmin edir? Ali Başkomandan, ölkə başçısı. Yəni, insanları kim yetişdirir? Ölkə başçısı, Ali Başkoman yetişdirir. Bu əskər yetişdirir, insanlar yetişdirir. Məsələn, hərbi hazırlıq görülür. Bizim dövrümüzdə nə Ali Başkomandan vardı, əhalinin, insanların birliyi də ki, məsələn, cəmaət hələ öz rayonunu qoruyurdu.
Biri yoxdur ki, məsələn, Xocalı, məsələn, tutaq ki, bizdə yuxarıda meşələ erməni gecə qırmışlar. Heç kim getmədi. Xocalı Besardan getdi ora. Özü mühasirədə ola-ola, Xocalı getdi, ora kömək getdi. Yəni, həm meşələ kəndə getdi, kömək getdi. Orada qalan insanlar azad edildi, qalan sağ qalması səbəki oldu. Amma qalan biri yoxdur ki, deyəsən, yuxarıdan Ali Baş Komandan tərəfindən əmr verilir. Məsələn, bu biri. Amma çox şükür ki, o biri, məsələn, bərpa edən Ali Baş Komandanımız oldu. Yəni, Öndər Heydərli cənablar ki, Allah rəhmət eylesin, təməlini qoydu, o oldu, onun yerini yetirdi. Birinci yerini deyirəm, həmişə demişəm, həmişə deyirəm, çoğu adam vermir, verməsin. Məsələn, birinci milli qəhrəman elə Ali Baş Komandan düşür. Bu sevinci bizə yaşadan odur. Yaşadan. Bizim dövrümüzdə bu cür olsaydı, Ali Baş Komandan olsaydı, elə bunun yarısı qədər. Nəinki Qarabağ, Ermənistan göz çıxardıq. O cür rüyəli oğlan vardı. Məsələn, inki oğlanlar vardı, o cür də var. Həm də oğlan o vaxtı vardı. Vardı, döyüşən oğlanlar vardı. Amma əsas olsun ki, biri yoxudur, Ali Baş Komandan yoxudur. Məsələn, kimidir? O zaman biri qapı satıb gəlmiş durmuşdu. Biri, məsələn, Rəcət müəllimdir, gəlib olmuşdu, müdafiə naziri. Belə olanlar nə birlik olacaq, nə döyüş edəcək. Siz əsirlikdən nə zaman və kim tərəfindən xilas oldunuz? Əsirlikdən dəyişən vaxtı anam gəlib Ağdama, Gülə Sudabə, o dünyasını dəyişdi, mən yaşadım. Elə ki, ömrünü mənə elə ki, həyatı verdi. Yəni, gəlib Ağdama deyir ki, mən Hüseyin apardı əsgərini öldürmədi, başı kəsməyə. Alıverdi Bağrovda, o vaxtı Xaçəbər sədriydi, Ağdamdaydı. O da məsələn, o oğlanlar vardı. Alıverdi Bağrov kimi insanlar vardı. Bu yine milli qəhrəmanımızdır. Hüseyin oradan göndərib təhlükə ki, bu adam sağ siri. Onlar da erməni istəmişdilər. Deyəsən, Suriya ya Liman ermənisi oldu. Həmin əsir düşən Ağdam tərəfə. Deyib, onu dəyişirik. Amma Allah verdi, məsələn, heç nə təvəccüh etmədən həmin erməni vermişdi. Erməni də elə bir erməni deyildi. O döyüşə gələn erməni deyil. Mən sağ gəlməyim üçün Allah verdi, həmin ermənini verib. Ya Suriya ya Liman ermənisi bilmirəm. Verib, mən almışdı. Mən dəyişiləndə tək eləmirdim daha, nə işim tanımırdım. Məsələn, deyirlər ki, bir neçə addım at yeri ki, məsələn, sən dəyişək. Görüm, yeriyəmirəm, qolumu sıtdım qarabağam üstündən, qolumu, şəkilləri də var, videosu da var onun. Ki, nəfəs alanda qarabağam tərpənməsin. Tərpəndə nəfəs alma olmur, qarabağ bir-birinə dəyir, bir-birinə nəfəs alamıram. Gəldim bir posta, qoyurlar məni, başımın qan dayanmıyor. Dayanmayanda başıma bir papa qoyurlar ki, qan üzümə yayılmasın, görünməsin, qan görünməsin. Yəni, dəyişəni görməsinlər. Amma bir sərədən gələn erməni heç nə sağ salamat, heç nə dölmə nə elə, o yüzden verilmişdi. Gəlmişəm posta bir 15 addım mı, 20 addım bilmirəm, təxminən, bəlkə 10 addım atmışam bilmirəm, atıb dayanmışam, bir dəqiqə yarım, bəlkə bir dəqiqə mi dayanmış, sonra komaya çıxmışam. Komaya düşmüşəm orada, yəni öldürülməmişəm. Çünki komaya belə yəqin öldü, bu da şəhid oldu. Orada Şamil də orada oldu, həmin jurnalist Şamil də o çəkmiş şəkillərdə. Aparıb qoyurlar məni Ağdamda, qoyurlar, morqa qoyurlar, orada mehtənin içine qoyurlar. Orada 2 gün qalmışam, mehtxanada qalmışam, yəni ayrılmamışam, ağırdan çıxmışam komaya. Sonra xəbər verdi ki, mehtə gəlin, hər iki söz mehdini aparsın da, mehdi yerlər gəlsinlər. Anam gəlib, dayınla gəlib, dayım da jurnalisti. O da gəliblər bir yerdə, girib mehtənin içindən tapılar məni, mehtənin içindən üstündə palatka olub, mehtənin üstündə çəkilən palatka olub. Palatkanı götürdülər, görüb ölmüşəm. Üstünü örtəndə anam deyir ki, ölübdür. Dayım boyun ucalıb ağrıyıb, deyir ki, onda üzünün axını da görmüşdür. Elə bir ki, başım yoxdur üstündə, çox meyit başsız gəlirdi. Deyir, əl çəkmir, deyir, qoy üzünü görüb, sonra da aparım, bastırmağa. Gəlib üzümə qoyanda, deyib, sağdır bu. Deməli, palatkanın altında nəfəs aldıqca, ağrıda nəfəs aldıqca, bunu tərliyib. Nəmişi yanar, burada nəmişi yanar. Anam deyib, sağdır bu, deyir, yəni evin tək uşağıdır, yəni bu da ölübdür, başı hava gəl bunun. Həkim çağırırlar ki, həkim gəl, deyən ölübdə bunu aparatda əlçəmi, mehtən əlçəmi deyir, sağdır. Həkim gəl, nəbzi tutur, deyir, nəbzi vurur. Belə burada vurur, dayanır, yəni burada elə vurur ki, heç hissi olmur da nəbzi vurur, bilinmir. Deyib, bu nəbzi hələ vurur, hələ bunu saxında, hələ bastırmayın, götürün, hər parçası aparın da, nəbzi dayansın, sonra aparır bastırır. Onsa başı aparırıq.
Yəni o vaxt Xocalı məsələn Xocalı'nın bəzən qohumlar Bakıya gəlib çıxmışdı yenə. Yəni qohumlar vardı yenə. Dedilər apar Bakıya aparır. Belə gətirirlər Bakıya. Orada gətirirlər nerə cərrahiyə. Deyirlər nə gör nə məsələ burada. Ya nerə cərrahiyə qalmışam, qollar reanimasiyaya qoyurlar. Reanimasiyada qalsa bu gün ölər, bir gün sabah gəlsin nəbz başı artmağa. Nəbz vurub bir düşmüşəm normaya, nəbz normaya. Bu cür sağ qalmışam. Amma anam o istəyən o həyəcandan məsələn şey tutdu, məsələn xərçəng tutdu, dünyasını dəyişdi. Dedim ki, anam deməli ki, bu ömrü mənə bəxş elədi. Yəni anam o şey keçdi, dünyasını dəyişdi. Mənim yaşayıram. Yəni bunu yaşamaq bəlkə də Allah belə istədi. Mən yaşayan şəhid belə deyirlər. Məsələn, ölürsən, dirilirsən. Şəhiddir, qazidir. Bunlar yaşayan şəhidlərdir. Qazlar hamısı yaşayan şəhidlərdir. Onlar, məsələn, mən yanıma gəlib dərdilər. Başım çox şişmişdi. Yəni, heç nə görmürdülər. Çox şişmişdi. İstivranda da başından şişdi. Deyirdim ki, inşallah, deyirdim, siz şükür edin ki, sizin başınız üstündə həkim dururdu. Deyir, yaxşı olacaqsan. Ümid verirsə. Amma mən başımda duran erməni idi. Demir, yaxşı olacaqsan. Elə vururdu, özümdən gedirdim. Bir ailədə bir səhərdir, bir axşamdır. Mənim başımda duran ermənidir, calladıdır. Amma sizin məsələn ayağın yoxdur, sən şükürəm. Kimlər bilər ki, mən gələcəm, belə yaşayacağım. Deyirlər, kəş ayaqlarının ikisini kəsinlər, amma başı üstünə gəlsin. Başsız gəlməsin. Bunu arzulurlar ki, qurban deyirlər ki, baş üstə gəlsin. İndi bugün yaşayıram, deyirəm, əllər var ki, asan gəlir. Deyirəm, əsirlik asan deyil, əsirlik çox çətindir. Deyirlər ki, ayağı olmayaydı, amma əsir düşməyəydi. Belə ki, sağ yaşayır. Amma əsir yetərdi, məsələn, Xocalı məsələn gəlməyir, 100 metr gəlirsə onun 80'in başçısı olmurdu. Başını kəsirdilər. Sonunda mənə belə bir sual maraqlıdır. Siz əvvəl qeyd etdiniz ki, uşaqlıq xəyalınız olub ki, əsir düşəsiz, bu mühiti görəsiz. Bəs əgər əsir düşməsəydiniz, hazırda elə bir xəyalına yaşayardınız, yəni əsir düşmək istəyərdiniz? Deyirsiniz ki, məsələn, mənim sənin arzun olub əsir düşməsəydin, nə yapışacaqdım? Mən həmişə, insan bir şeyə çatmaq üçün bu mühitdən yaşayır. Mən gəl əsir düşməsəydim də, düşür bir işgəncələr almışam. Bilən bir ağraqazı nədir, əsirlik nədir, bunun hamısını görmüşəm. Yandı kəsilen başlardır, yandırılan insanlardır, hamısını görmüşəm, ağrı hamısını görmüşəm. Amma insan bir şeyə çatmaq üçün arzulursa, mən gəlmə o arzudan yaşayarım ki, kaş mən o zaman yaşayardım, əsir düşərdim. Çünki insan bir şey almaq üçün, onu xırda şey alanda, o böyük şey ki arzulayıb, onun üçün yaşayır ki, kaş bunu mən əldə edərdim. Bu mənim üçün çox heç, yəni, ağrı-acılı dəyərliyim, vətən üçün yenə əsir düşməyə hazıram. Düşməsəydim, yenə arzulayardım ki, bu işgəncəni yaşayayım, amma şərəflə yaşayayım. Mən o işgəncəni yaşayayım, amma şərəflə yaşayayım. Məsələn, mən bugün mən şərəflə yaşayayım, mən çağırırlar, tədbir edəcəklər. Çünki, məsələn, bütün dövlət qurumlarda hansı bilir ki, mən hansı həyat keçmişəm, hansı şərəflə yaşamışam, hara geçsəm də mənim üzümdə qapı açıqdır. Dövlətlərim ki, hər bir insanın, məsələn, ermənin də içində bizə işləyən var, kəşfəçilər var, bizə işləyən var. Bizim kəşfəçilər yaxşı işləyir. Kim orada necə olsa, hamısı buradadır. Burada bilinir. Əgər mənim bir bazen nöqsanım olsaydı, mən bunu yaşamırdım. Mən o nöqsanı fikirləşib, mən o işgəncələrə razı olmuşam. O nöqsanı mən düşünmüşəm ki, mən ölsəm də burada şərəflə ölmək. Deyib, orada yox, burada öləcəm. Mən həmişə azlamışdım. Onun için Allah məsələn ömür verdi, yaşadım. Allah mən istədiyimi verdi, həmin əsir düşməyimi mənə yaşatdı. Arzuma çatdı məni. Əzəl məni yaşatdı. Həm də bu günü mənə yaşatdı ki, şəhidini, onu sən istəmişdin, bu həyatı mən sənə verirəm. Yəni peşman deyilsiniz? Yox, mən şu an vətən üçün gəlmiş. Özüm üçün eləsəydim peşman olardım ki, özüm üçün mənə lazımdır bunu eləmək. Amma bir şey ki, vətən üçün olursa, bilmir, heç minnət yoxdur. Bilən bazara, mən tanıyırdı ki, sən bir saat bir şey veririm, deyim, bizim sən borcun var, deyim, sən bana borcun yoxdur. Mən borcun vətənə vermişəm, sənə yox. Mən onun için yaşamışam, çünki bugün də məsələn, kim mənə desə ki, mənə borcun var, mən əsəbləşirəm. Deyim, mənim borcum vətənə vermişəm, yenə verəcəm vətənə. Vətənə boş qutarmır. Düşmən yenə gəlsə yenə verməliyik, düşmən yenə gəlsə yenə əsir düşməliyik. Çünki vətən nə istəyir? Qoruma, əgər əkib eləmişsə, qoruma dəyməz. Mən peşman deyiləm,
Əgər döyüş olsa, getmə hazırlanın. 2 oğlum var, gedin 2 də şəhid olsun. Ölməyəcək, bu şərəf növbətdə, yenə qocalıb 100 yaşında, ya 90 yaşında ölmək. Bu şərəf növbətdə şəhid yaşa, Allah məqamda yerini tutaq. Şəhidlər axı ölmür. Bugün Xocalı faciəsinin canlı şahidlərinin evində olduq. Onları danışdıkları hər bir söz, yaşadıkları hər bir acı və çəkdikləri hər bir istihab bizim tariximizin əbədi yaddaşında yaşayacaq. Xocalı yalnız bir şəhər adı deyil. Xocalı bizim vicdanımız, yaddaşımız, birliyimizdir. Bu ağrılar unudulmasın deyə, həqiqətlər susmasın deyə danışmaq da, dinləmək də bizim borcumuzdur. Bu ailəyə göstərdikləri qonaqpərvərlik, ən ağır xatirələrini bölüşdükləri üçün dərin təşəkkür edirik. Xocalıda şəhid olmuş bütün soydaşlarımızı ehtiramla yad edir, Allahdan rəhmət diləyirik. Biz Xocalını unutmadıq, unutmayacaq, unutturmayacaq. Bugünkü Şəhidin Səsi proqramında həmin həqiqətləri bir daha şahidi olduq. Növbəti buraxılışlarımızda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.